Deməli 2019-cu ildə Azərbaycanın mənzil bazarında müəyyən bir pasivlik, durğunluq müşahidə olunurdu və biz bunu daha çox ipoteka kredilərinin verilməsinin dayandırılması və müəyyən məhdudiyyətlərlə əlaqələndirirdik. Amma tədricən bu prosesin aradan qalxacağı əslində gözlənilirdi. Və son dövrlərdə, xüsusilə yay mövsümündən sonra mənzil bazarında müəyyən aktivlik müşahidə olunmağa başlayıbdı. Bu aktivliyin tədricən daha da sürətlənəcəyi və mənzil bazarında istər alıq-satqa əməliyyatlarının sayının artacağı, istərsə də bunun ümumilikdə tələb və təklifin strukturuna ciddi təsir göstərəcəyi gözlənilir və nəticə etibarilə ilkin qənaət bundan ibarətdir ki, qarşıdakı aylarda mənzil bazarında baş verə biləcək müəyyən aktivlik yekunda qiymət artımına gətirib çıxara bilər. Deməli, bu prosesi əsaslandırmaq üçün təbii ki, bunun müxtəlif səbəbləri var, bir neçə səbəbi var. Bu səbəblər sırasında xüsusilə son bir ildə mənzil tikinti sahəsində qəbul olunan müəyyən normativ hüquqi aktların təsiri, eyni zamanda şəhərsalma və infrastruktur layihələri ilə bağlı ölkə rəhbərliyinin tapşırıq və tövsiyələri, ölkəyə turist axını və bu turist axınının təbii ki, eyni zamanda alıcılıq qabiliyyətinə, yəni mənzil alıcılığına müsbət təsiri, əhalinin mənzil məişət şəraitinin yaxşılaşdırılması istiqamətində həyata keçirilən müəyyən sosial layihələrin təsiri və eyni zamanda ən əsas faktorlardan biri yaşayış sahəsinə tələbatın yüksək olması ilə bağlıdır. Yəni, səbəblər çoxdur, amma ən əsas səbəblər bu sadaladığım faktorlardır. Bunu müxtəlif formada əsaslandırmaq olar. Deməli, qeyd edək ki, ölkəyə turist axınının baş verməsi, xarici turistlərin ölkəmizə axını. Təbii ki, mənzil kirayəsi ilə yanaşı mənzil alıq-satqısına da müsbət təsir göstərir və ardıcıl olaraq bir neçə dəfə ölkəyə gələn turist sonda mənzil almaq qərarına gəlir. Təbii ki, Azərbaycan mənzil bazarının potensialının böyük olduğunu başa düşür və bu mənada təbii ki, mənzil almaq qərarına gəlir. Və bu, təbii ki, turistlərin mənzil bazarına olan marağını artırır. Eyni zamanda mənzil bazarında alıq-satqıya müsbət təsir göstərir. Müşahidələr göstərir ki, son dövrlər baş verən proseslər xüsusilə ilkin mənzil bazarında tikinti tempinin aşağı düşməsinə daha çox təsir göstəribdir. Yəni, tikintinin azalması gələcəkdə sözsüz ki, tələbin qarşılanmaması baxımından, yəni təklifin azalması baxımından çox ciddi məsələdir. Yəni, mənzil alıcıları üçün lazım olan, zəruri olan mənzili tapmaqda müəyyən çətinliklər ortaya çıxacaq. Xüsusilə, şəhər mərkəzində verilən, belə deyək, qəbul olunan qərarlar və ölkə rəhbərliyinin Bakı Şəhər İcra Hakimiyyətinin başçısına verdiyi tapşırıqlar, tövsiyələr şəhər mərkəzində tikintidə maya dəyərini xeyli dərəcədə artıracaq. Belə ki, məsələn, əvvəllər əgər təqribən 2000-2500 kvadrat metrdə 16, 17, 18 mərtəbəli bina inşa etmək mümkün idisə, indi artıq yeni qaydalara görə bu mümkün deyil. Şəhər mərkəzində pilot layihələrin icrasının dayandırılmasının da əslində səbəblərindən biri bu idi. Aparılan araşdırmalar göstərir ki, mərkəz hissələrdə, xüsusilə birinci zona dediyimiz içəri şəhər və ona yaxın olan ərazilərdə torpağın təqribən 1 kvadrat metr torpaq sahəsinin və yaxud söküntü üçün belə deyək, yararlı olan 1 kvadrat metr ərazinin alınmasına ən yaxşı halda 3000 manat və daha artıq məbləğ tələb olunur ki, bu da nəticə etibarilə tikintidə xərcləri xeyli dərəcədə artırır. Və tikintidə xərclərin xeyli dərəcədə artması sözsüz ki, tikinti şirkətlərini qiymətləri qaldırmağa məcbur edir və qiymət artımı bu mənada
hesab edirəm ki, növbəti ildən qaçılmaz olacaq. Burada sözsüz ki, burada belə deyək, yaşayış sahələrinə tələbatın yüksək olması faktoru da əsas məsələlərdən biridir. Belə ki, bugün Azərbaycanda adam başına düşən orta mənzil sahəsi 18 kvadrat metrdən bir qədər artıqdır. Təqribən ümumilikdə Azərbaycanın mövcud yaşayış mənzil fondu təqribən ümumilikdə Azərbaycanın mövcud yaşayış mənzil fondu 180 milyon kvadrat metrdən bir qədər artıqdır. Mən Avropanı kənara qoyuram. Deyək, Rusiya, daha doğrusu Moskva, Kiyev, Qazaxıstan və bu tipli şəhərlərdə qeyd etdiyim sahə göstəriciləri 25-27 kvadrat metr arasında dəyişir. Yəni, bu deməkdir ki, Azərbaycan ən azından MDB-nin inkişaf etməkdə olan bir sıra şəhərlərinə çatmaq üçün ən azı paytaxtda yaşayış sahəsinin xeyli dərəcədə artırılmasını prioritet məqsəd kimi qarşıya qoyur. Yəni, bu mənada Azərbaycan qeyd etdiyim göstəricilərə çatmaq üçün bundan sonraki dövrlərdə ən azı 80-90 milyon kvadrat metr yaşayış sahəsinə ehtiyac var. Və biz şəhər salma ilə bağlı tədbirləri də buraya əlavə etsək, yəni deyək ki, qarşıda Savetski, Yasamal, Kubinka, Montin bu tipli ərazilərin sökülməsi gözlənilir. Həmin ərazilərin söküntüsünü də bu istiqamətə əlavə etsək, yaşayış sahələrinə tələbatın təqribən 130-140 milyon kvadrat metrə qədər artacağı gözlənilir ki, bu təbii ki, bir tərəfdən yaşayış sahəsində tələb artırır, yəni potensial alıcı kütləsinin tələbə Deməli, bu bir tərəfdən təbii ki, tələbi artırır və potensial alıcı kütləsi sözsüz ki, azalan təklif portfelinin əsasında daha çox yeni tikililərə maraq göstərməyə başlayacaqdır. Digər tərəfdən isə sözsüz ki, yaşayış sahəsinə tələbatın böyük olması, təqribən 3 ailədən birinin mənzilə ehtiyac olması qiymət artımına gətirib çıxaracaq. Ümumilikdə bu qeyd etdiyim məsələləri təhlil edib, yekunda belə bir nəticəyə gəlmək olur ki, baş verən proseslər sözsüz ki, şəhər salma istiqamətində tədbirlərin daha mütərəqqi, daha mükəmməl formaya gətirilməsinə xidmət edir. Amma eyni zamanda nəzərə almaq lazımdır ki, bu addımlar bütövlükdə tikintidən maya dəyərinin artımına gətirib çıxarır. Eyni zamanda maya dəyərinin artımı təbii ki, qiymətlərin artımını qaçılmaz edir. Yəni, artıq müəyyən simptomlar müşahidə olunmaqdadır biz mənzil bazarında, istər təkrar mənzil bazarında, istər ilkin mənzil bazarında. Artıq dinamikanın artımını, qiymətlərin tədricən artımını müşahidə edirik. Amma bu məsələlərə əsas götürüb, təqribən növbəti ilin birinci rübündən başlayaraq, paytaxtda, Bakı şəhərinin xüsusilə mərkəz hissələrində mənzillərin qiymətinin təqribən 15-20% artacağını proqnozlaşdırmaq mümkündür. Hətta mən deyərdim ki, bu istiqamətdə qəbul olunan digər inzibati qərarlar var ki, tutaq ki, bura vergilərlə bağlı son dövrlərdə aparılan müzakirələri də əlavə etsək, qiymət artımının hətta bir qədər daha çox olacağı ehtimal olunur. Yəni, müşahidələr göstərir ki, son dövrlər Azərbaycanın daşınmaz əmlak bazarında baş verən proseslər ardıcıl olaraq daha çox qiymət artımını şərtləndirir və bu mənada növbəti ilin sonuna qədər Bakı şəhərində, xüsusilə şəhər mərkəzində mənzillərin qiymətində, yəni yeni tikililərin qiymətində
20%-ə qədər, köhnə tikililərdə isə 10-15% qiymət artımının olacağı proqnozlaşdırılır. Deməli, bu yaxınlarda Cənab Prezident Bakı Şəhər İcra Hakimiyyətinin başçısı ilə görüşündə xüsusi bir məsələyə toxundu. Bu ondan ibarət idi ki, deməli, paytaxtın mərkəzində 1, 2 və 3 mərtəbəli köhnə, yəni tarixi binalar sökülür və bunun yerində yeni tikililər inşa olunur. Bunun qarşısı alınmalıdır və bu məsələlərə ciddi nəzarət olunmalıdır. Və eyni zamanda burada bir məsələ də var idi ki, koeffisientlərdən söhbət getdi. Yəni, 1 kvadrat metr torpaq sahəsi üzərində inşa olunan tikinti koeffisientlərindən söhbət getdi. Yəni, Cənab Prezident vurğuladır ki, bu məsələlər çox xeyli dərəcədə koeffisientlər artmışdı və bunun azaldılmasına ehtiyac var. Və əslində, Arxitektura və Şəhərsalma Komitəsi də bu istiqamətdə müəyyən qərarlar qəbul edibdir. Və bu iki məsələ də birlikdə onu deməyə əsas verir ki, xüsusilə şəhər mərkəzində, şəhərin mərkəz hissəsində, məsələn, İçəri şəhər və ona yaxın olan mərkəzi ərazilərdə yerləşən arxitektur binaların söküntüsü artıq dayandırılacaq və eyni zamanda burada gələcəkdə yeni tikililərin inşasında çox ciddi nəzarət meydana çıxacaq. Və bu nəzarət də hal-hazırda ərazi üzrə tikilən və tikilməkdə olan yeni tikililərdəki qiymətlərə çox böyük təsir göstərəcək. Yəni, onların qiymətini təqribən bir 30%-ə qədər artıracaq. Yəni, proqnozlar bundan ibarətdir ki, bu qərarlar əslində bir tərəfdən də mərkəz və mərkəz ətrafı ərazilərdə tikilməkdə olan və tikintisi artıq başa çatmaqda olan tikililərdəki qiymətlərə müsbət təsir göstərəcək və onların qiymətini xeyli dərəcədə artıracaq.